9 may 1945-ci il Almanya'nın tarixinə, 2-ci Dünya Müharibəsində məğlubiyyət günü kimi yazılıb. Amma Almanyalıların müharibədə uduzduqları gün gələcəkdə futbol aləmində böyük uğurlar qazanacaq məşqçiləri dünyaya gəlib. Söhbət Yub Heynckesdən gedir. Həm futbolçu, həm də məşqçi kimi külli miqdarda titul qazanan Yub adını futbol tarixinə qızıl hərflərlə yazdıran şəxslərdəndir. Futbolçu kimi Mönchengladbach Borussiyası ilə 4 dəfə Almanya Bundesligası, 1 dəfə ölkə kuboku, 1 dəfə isə UEFA kubokunu qazanan Heynckes Almanya millisinin heyətində dünya və Avropa çempionu olub. O məşqçi kimi də bir çox nailiyyətlərə imza atıb. Bayern München ilə 4 dəfə Almanya çempionatının qızıl medallarını yiyələnən Yub ölkə kuboku və UEFA Çempionlar Liqasında qazanıb. Almanyalı mütəxəssis Real Madrid ilə də ən nüfuzlu klub turnirində çempionluq sevinci yaşayıb. 2011-ci ildə 3-cü dəfə məşqçi kimi Bayern'a qayıdan Yub Heynckes 2013-cü ildə bütün turnirləri qazandıqdan sonra karyerasını başa vurduğunu açıqlamışdı. 1945-ci ildə məğlub xalqın dünyaya gətirdiyi qalib məşqçi 2017-ci ildə yenidən Bayern Münxenə qayıdıb və cəmi 7 aylıq müqaviləyə qol qoyub. Mövsümün sonunda klub rəhbərliyinin israrına rəğmən işini başa vuran Yub bir daha geri qayıtmayıb.